Zührəvi xəstəliklər nə deməkdir? Zührəvi xəstəliklər əsasən cinsi yoluna keçən infeksion xəstəliklərdir. Zührəvi xəstəliklərdə qeyd etdiyimiz kimi əsas səbəb cinsi yoluna keçməsidir. Çox sayılı partiyonlardan və yaxud da ki, bilərəkdən, bilmərəkdən xəstələnmiş insanların xəstəliyini başqasına keçirməsidir. Kişilərdə əlamətləri sidik cinsiyyət sistemində baş verən qaşıntı, göynəmə, müəyyən qədər ifrazatın olması, ağrıların olması, gecikmiş mərhələrdə artıq daha yuxarıları keçməklə, yuxarı dediyimiz prostatı zədələməklə daha başqa fəsadların ortaya çıxmasıdır. Zührəvi xəstəliklər əsasən cinsi yolla keçən xəstəliklərdir, infeksiyon xəstəliklərdir. Bu xəstəliklə yoluxmuş bir insanın başqasını yoluxdurmasıdır. Bu bilərəkdən və yaxud da bilmərəkdən ola bilər. Xəstəliyin əlamətləri kişilərdə, uretrada, sidik cinsiyyət sistemində qaşıntı, göynəmə, müəyyən qədər ifrazatın olması, sidiyə getmə zamanı bir başqa bir diskomfort hissinin olması və müəyyən bir dövrdən sonra, əgər müalicə alınmazsa, prostatın zədələnməsi ilə bağlı cinsi funksiyanın zəifləməsidir. Buna görə mütləq müraciət olunmalıdır. Əgər bu şikayətlərdən biri varsa həkimə, dermatovenerologa müraciət olunmalıdır. Xəstəliyin etiyoloji səbəbi tapılmalıdır. Diaqnoz qoyulmalıdır ki, hansı cinsi infeksiyadan söhbət gedir və qısa müddətdə müalicə olunmalıdır. Yox, əgər diaqnozu qoyulmayıbsa, həkimə müraciət olunmayıbsa, müalicə almayıbsa, çox ağır fəsadlara gətirib çıxarda bilər. Ən birincisini deyim ki, geri dönməyən cinsi zəiflik yarada bilər.